Şəhid ailələrinin üzvləri və qazilər üçün Şamaxıda tibbi aksiya keçirilib. Mayın 6-da Regional İnkişaf İctimai Birliyi, Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi və Akademik Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutunun birgə təşkilatçılığı ilə Şamaxı rayonunda yerləşən Malicə Diagnostika Mərkəzində şəhid ailələrinin üzvləri və vətən müharibəsi qaziləri üçün tibbi aksiya keçirilib. Aksiya zamanı Şamaxı və ətraf rayonlarda yaşayan, qeyd edilən həssas kateqoriyalardan olan 200-ə yaxın vətəndaş kardioloji, endokrinoloji və nevroloji müayinələrdən keçib. Bakıdan ezam edilən həkimlər tərəfindən aparılan müayinələrin nəticələrinə əsasən xəstələrə müvafiq müalicə kursları təyin edilib. Digər patologiya aşkar olunan şəxslər isə ixtisaslaşmış tibb müəssisələrinə yönləndirilib. Regional İnkişaf İctimai Birliyinin könüllülərinin təşkilatı dəstəyi ilə keçirilən müayinələrin digər regionlarda da aparılması nəzərdə tutulur. Aksiyamızın məqsədi bu çox həssas kateqoriyadan olan pasiyentlər üçün, şəhid qazi ailələri üçün öz vətəndaşlıq borcumuzu yerinə yetirmək və həkimlik borcumuzu yerinə yetirməkdir. Burada hal-hazırda funksional diagnostika metodlarından ekokardiografiya spesialistləri, eyni zamanda dar ixtisaslı həkimlərimiz, nevropatologlarımız, psixologlarımız, endokrinologlarımız, nefrologlarımız iştirak edir. Eyni zamanda da bizim burada mümkün olmayan müayinələr üçün bu kateqoriyada olan xəstələrə kardioloji institutda və digər müəssisələrdə müayinəni davam elətdirmək üçün göndərişlər verilməyi nəzərdə tutulub. Bizim cənab prezidentdən belə bir aksiyalar keçirdiyinə görə çox sağ olsun deyirəm. Şəhid valideynlərinə nəzarət, onların yaşayış tərzinin yaxşılaşması, sağlamlığın qorunması. Ümumən Azərbaycanda kim vəzifə sahibləri, Azərbaycan vətəndaşları bizim şəhidlərimizə, şəhid valideynlərinə qoyduğu qiymət qənaətbəxşdir. Dövlətimiz biz şəhid valideynlərinin həmişə yanındadır. Necə ki, biz də dövlətimizin yanında yox. Sağlamlığına əlaqədar bütün şəhid valideynlərini müntəzəm olaraq yoxlayırlar. Allah doktorlarımızdan da razı olsun. Allah dövlətimizi, dövlətçiliyimizi, bayrağımızı qorusun. Sağ olsunlar bu aksiyanı yaradanlara, bu aksiyanı təşkil edənlərə öz dərin təşəkkürümüzü bildiririk. Bizi müayinə elədilər, ürəyimizdən, ürəyimizi yoxladılar, uziyə saldılar, onun təzyiqimizi ölçdülər. Ondan çox sağ olsunlar. Bildiyimiz kimi, Regional İnkişaf İctimai Birliyi tərəfindən keçirilən şəhid ailələrimiz və qazilərimiz üçün tibbi müayinələr bu dəfə Şamaxı rayonunda keçirilir və biz bu tibbi müayinələrə yaxından iştirak edirik. Əlimizdən gəldiyi köməyə əsirgəmirik. Şəhid ailələrimiz və qazilərimizin hər zaman yanındayıq və bu bizim borcumuzdur.